Koronavirusun profilaktikasına dair metodiki göstərişlərin icrasına nəzarət məqsədi ilə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ictimai yaşı obyektlərində reydlər davam etdirilir. Qurumun əməkdaşları tərəfindən Nərmanov rayonu, Yusuf Vəzirov küçəsi ev 100 ünvanında yerləşən fiziki şəxs Qubadov Elxan İlham oğluna məxsus Okean Pub, Səbai rayonu Əliyarbəyov 4A ünvanında yerləşən fiziki şəxs Şirinov Rüfət Razimoviçə məxsus Kefli Bar və Suraxanı rayonu Yeni Günəşli qəsəbəsi G massivində yerləşən fiziki şəxs Əkbərova Gülmirə Əfsər qızına məxsus Çayka kafesində reyd keçirilib. Reyd zamanı Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş metodiki göstərişlərin tələblərindən irəli gələn qaydalara əməl olunmaması və tələblərin kobud şəkildə pozulması faktları aşkarlanıb. Həmin faktlarla bağlı sahibkarlıq subyektləri barədə qanunvericiliyin tələbləri çərçivəsində İnzibati Xədalar Məcəlləsinin 211.1-ci maddəsinə uyğun olaraq 4000 manat cərimə tətbiq olunub. Aktanın informasiya təminatı və innovativ həllər şöbəsinin müdiri Mənsur Piriyev deyib ki, kafe və restoranlara yoxlama nəzarət tədbirlərinin miqyası genişləndirilib. İctimai yaşa müəssisələrinin yerində xidmətə başlaması ilə əlaqədar olaraq Qida Təhlükəsizliyi Agentliyi müfəttişləri tərəfindən yoxlama nəzarət tədbirlərinin reydlərin miqyası daha da genişləndirilib. Onu da qeyd eləmək istəyirəm ki, istirahət günləri də, şənbə bazar günləri də agentliyin müfəttişləri tərəfindən respublikamızın bütün əraziləri üzrə fəaliyyət göstərən ictimai yaşa müəssisələrində reydlər keçirilib. Ancaq təəssüf olsun ki, dəfələrlə xəbərdarlıqların olmasına baxmayaraq, müraciət olmasına baxmayaraq hələ də bir sıra ictimai yaşa müəssisələrində məhsul şəxslərin təyin olunmaması faktları aşkarlanıb. Şöbə müdiri vurğulayıb ki, pandemiya dövrünün tələbləri ilə bağlı həmin obyektlərdə məhsul şəxslər fəaliyyət göstərir və hər hansı qayda pozuntusu müşahidə edəndə onun dərhal aradan qaldırılması üçün yaxınlaşıb məhsul şəxslərə müraciət edə bilərlər. Eyni zamanda vətəndaşlardan ictimai yaşı müəssisələrində həm pandemiya dövrünün, həm də qida təhlükəsizliyi tələbləri ilə bağlı rastlaşdıqları bütün neqativ hallarla bağlı agentliyin 1003 çağrı mərkəzinə məlumat vermələri xahiş olunur. Qeyd edək ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ölkə üzrə fəaliyyət göstərən ictimai yaşı obyektlərində yoxlama nəzarət tədbirləri davam etdirilir və Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş metodiki göstərişlərə əməl etməyən sahibkarlıq subyektləri barədə tədbirlər görülür.